İyunun 14-də Rusiyanın paytaxtı Moskva şəhərində baş tutmuşdu. Dünya çempionatının açılış mərasimində Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan görüşüb. Bu barədə Paşinyan öz Facebook səhifəsində məlumat paylaşıb. Ermənistanın baş naziri Nikol Paşinyan bildirib ki, Rusiya prezidenti Vladimir Putin Rusiya və Səudiyyə Ərəbistan futbol yığmalarının maçından sonra onu Azərbaycan prezidenti İlham Əliyevlə tanış edib. Futboldan sonra Rusiya prezidenti MDB ölkələri başçıları formatında kiçik qəbul təşkil etdi. Azərbaycan prezidenti İlham Əliyev də oradaydı və Rusiya prezidenti bizi tanış etdi. Tanışlığımız belə oldu. Nikol Paşinyan yazıb. O qeyd edib ki, başqa söhbət və məzmunlu danışıqlar olan aranda olmayıb. Qeyd edək ki, görüş barədə Azərbaycan mətbuatına hələ ki rəsmi məlumat dərc olunmayıb.